Bugün görkəmli dirijor, Səsəri xalq artisti Maestro Niyazinin anım günüdür. Niyazi Azərbaycan mədəniyyətini dünyada layiqincə təmsil edib. Onun dirijorluq sənəti xalqımızın böyük sərvətidir. Təsadüfi deyil ki, Azərbaycan dirijorluq məktəbinin formalaşması da məhz Niyazinin adı ilə bağlıdır. Niyazinin doğmaları və bir qrup sənət adamları Fəxri Xiyabana gələrək onun məzarını ziyarət ediblər. Ziyarət zamanı onun geniş istedadı və mədəniyyət aləminə verdiyi töhfələrlə yanaşı şəxsi keyfiyyətlərindən də söhbət açılıb. Mənim bu iki gündə onun köməyi sahəsində, mən Bakı şəhərində işlə, institut, universitetə qutaqla məşğul olmuşum. Niyazi ilk musiqi təhsilini Şeferlin Qadına Məktəbdə skripka sinfində oxumaqla alıb. Sonradan atası Zülfüqar Hacıbəyli və əmisi Üzeyir Hacıbəylinin tövsiyəsi ilə təhsilini 1925-1926-cı illərdə Moskvada Mikhail Fabianoviç Gnesinin bəstəkarlıq sinfində davam etdirir. Niyazi Zülfüqar Hacıbəylinin Aşıq Qərib, Üzeyir Hacıbəylinin Arşın Malalan və digər əsərlərinin yeni mətnlərini hazırlayıb, Xumar Oldum, Qaragilə, Ay Bəribax, Küçələrə Su Səpmişəm kimi Azərbaycan xalq mahnılarını simfonik orkestr üçün işləyib, 1935-ci ildə rast və şur muğamlarını nota salıb. Niyazinin xatirəsini yad etmək üçün Fəxri Xiyabanda onun məzarını ziyarət edirik. Eyni zamanda bugün muzeyimizdə açıq qapı günü elan olunmuşdur. Bütün günü Niyazinin musiqisi səslənəcək, Niyazinin konsertlərindən fragmentlər, onun haqqında çəkilmiş sənədli filmlər və onun yazdığı musiqisi yazdığı kino filmlər nümayiş olunacaqdır. Niyazi Azərbaycan dirijorluq sənətinin zirvəsi olmaqla yanaşı, musiqi sahəsində kadrların yetişməsində də özünə məxsus yeri var. Yüksək səmalardan bizlərə baxır və Azərbaycanın bu gücə qələbəsinə əlbəttə sevilir. Allahdan bir də rəhmət diləyəm Maestro Niyaziya. Allah ruhunu şad eləsin, o bilsin ki, bizlər onu hər zaman yad edirik. Mən onun bir tələbəsi kimi, bir işçisi kimi, bir sənət adamı kimi, yəni mənim də sənətdə o yoluma işıqlar saçıb. Qeyd edək ki, Niyazi Azərbaycan Dövlət Simfonik Orkestrinin baş dirijoru, Azərbaycan Dövlət Filarmoniyasının direktoru vəzifəsində çalışıb. Əsəri xalq artisti və bir sıra yüksək adlara layiq görülüb. O, 1984-cü il avqustun 2-sində Bakıda vəfat edib. Günel Rasimqızı, Arif Həsənov, İTV Xəbər.